sindromdan danışmaq istəyərdik. Həkim, tez-tez təkrarlanan qızdırmalar, ümumiyyətlə bu sindrom nədir? Valideynlərə nə məsləhət görürsünüz və onun ilkin göstəriciləri nələrdir? Çox sağ olun, maraqlı mövzudur. PAFA sindromu dedikdə ilk öncə o xəstəliyin əlamətləri göz önünə tutulur. Niyə? Çünki bu xəstəliklə bəzən digər yuxarı tənəffüsü olan xəstəlikləri qarışdırılaraq xəstələrə, uşaqlara həmən antibiotik terapiya başlaya bilirlər. Bu baxımdan da xəstəliyin əlamətlərinin müayinəsini incələnməsi düzgün edilməli və ehtiyac olan təyinatı verməkdən ibarətdir. PAFA dedikdə biz nə nəzərdə tuturuq? Burada ilk olaraq adından məlum olduğu kimi xəstəlik qızdırma ilə gələ bilir. Qızdırma ilə yanaşı boğaz nahiyəsində, əsasən boğaz həlqəsində bir qızarıqlığın, badamcıqlarda şişkinliyin, hətta bəzən ərpin olmağını biz müşahidə edə bilirik. Boyun nahiyəsində limfa düyünlərinin böyüməsini biz müşahidə edə bilərik bu sindrom zamanında və qızdırma başlayan zamanlarda bu simptomlar da onlarla yanaşı gələ bilir və həkim düzgün müayinəsini aparmadığı zamanda angina və yaxud da digər bir bakterial xəstəliklərə qarışdıraraq həmən antibiotik terapiya başlaya bilirlər və bu xəstəliyin özəl bir diaqnostik metodu yoxdur. İlkin bu görüntünü görən zamanı, yəni həkim düzgün müayinə edən zamanı, dediyimiz əlamətləri baxıb müayinə edən zamanı bir doz kortizoldan, yəni istifadə edərək xəstəliyin həqiqətən PAFA sindromudur yoxsa o deyil diaqnozunu qoya bilirik. Çünki xəstəliyin etiologiyası elmə tam da məlum deyil, ancaq viruslar tərəfindən törədildiyi haqqında da bir məlumatlarımız da vardır və bir doz, yəni prednizolonun təyinindən sonra 4 saat sonra bədən hərarətinin düşüb və bir daha qalxmaması müşahidə oluna bilir ki və bu xəstəliyin bu sindrom olduğunu təsdiqləyir və növbəti zamanlarda da düzgün müayinədən sonra bir doz kortizolun təyinisi zamanı artıq biz xəstəliyin müalicəsini rahat şəkildə edə bilirik. Bizim bu fonda olan bir çox xəstələrimiz var və valideynlər çox maraqla bunu qarşılayırlar ki, biz indiyə qədər uşaqımızda çoxlu sayda dərman preparatları, hərarət salıcılar və yaxud antibiotik terapiyalar başlama etmişik, ancaq uşağımızda yenə də tez-tez xəstələnmə halları müşahidə oluna bilir. Ancaq yanlış qərardır və bir doz dediyimiz kimi kortizol təyinindən sonra artıq 4 saat sonra bədən hərarəti düşür və növ qalxa bilmir. Və bu xəstəliyi adətən 3-5 yaşına qədər, bəzən 8 yaşına qədər uşaqlarda davam edə bilir. 6-8 həftədən bir bu halın təkrarlanması müşahidə oluna bilir ki və bunlar və bu baxımdan da valideyn uşağını inandığı, güvəndiyi bir həkimə etibar etməlidir ki, bir uşağı davamlı şəkildə izləsin həkim və onun bədəndə olan prosesləri düzgün analiz sintez edərək düzgün qərar verə bilsinlər.